Salam əzizlər, bu mövzumuzda 7 və 10-cu sinif ümumi tarix dərsləri əsasında Slavyanlar mövzusunu öyrənəcəyik. Başlayırıq. Yenə də başlamaqdan əvvəl deyirəm, dərsin sonunda, videonun sonunda sual-cavab var. Orada mütləq iştirak edib mövzunu necə öyrəndiyinizi müəyyən edə bilərsiniz. Slavyan tayfaları haqqında ilk yazılı məlumat 6-cı əsrin ortaları Bizans mənbələrinə aiddir. Slavyanlar harada yaşayırdılar? Slavyanlar yaşayırdılar mərkəzi və şərqi Avropada, şərqdə Dnepr çayı, qərbdə Elba və Oder çaylarına qədər olan ərazilər, şimalda Baltik dənizindən, cənubda Dunay və Qara dəniz, Dunay çayı və Qara dəniz sahillərinə qədər olan əraziləri əhatə edirdi bunların yaşadıkları ərazi. Deməli, ilk mənbə oldu Bizans mənbələri 6-cı əsrin ortalarına. Sonra yaşadıkları ərazi mərkəzi və Şərqi Avropa idi. Şərqdə Dnepr çayından, qərbdə Elba və Oder çaylarına qədər, şimalda Baltik dənizindən, Cənubda Dunay və Qara dənizi əhatə edir. Slavyanlarla qonşu olan tayfalar, yəni burada türk tayfalar, türk dilli tayfalar da var idi, alman tayfalar da var idi. Deməli, şərqdə bunlar bulqarlar və xəzərlərlə həmsərhəd idilər, qonşu idilər. Qərbdə alman və kelt tayfaları ilə, şimal və şimal şərqdə isə balt və fin-uqor tayfaları ilə qonşu idilər. Və cənubda da təbii ki, yunanlarla qonşu tayfalar, Yunanlar bunlara qonşu tayfa olmuş. Xəritədə də indi bu, deməli, dərslikdə verilmiş xəritədə qarşıda mən müasir dövlətlərini də onların sizə göstərəcəm. Deməli, Slavyanlar axın zamanı, onlar ki, köç etdilər, köç zamanı 3 yerə ayrılacaqlar. Bunlar Şərq Slavyanları, Qərb Slavyanları və bir də Cənub Slavyanlarıdır ki, onlar haqqında da qarşıda sizə ətraflı məlumat verəcəm. Davam edirik. Demək, Slavyanların məşğuliyyəti. Məşğuliyyətləri bunların əsas məşğuliyyətləri əkinçilik, maldarlıq, ovçuluq, balıqçılıq və ev sənətkarlığı idi. Yəni, sənətkarlar müxtəlif növ məhsullar hazırlayırdı. Sonra müharibələrdə, döyüşlərdə əsir düşənlər qula çevrilirdilər, amma Slavyanlar bir-birlərini qula çevirmirdilər. Sonra knyazlar rəhbərliyə edirdi. Knyazlar kimlər idi? Qeyd etdiyimiz kimi tayfa ittifaqına rəhbərliyə edən şəxslər knyazlar idi. Və onlar hərbi vəzifə yerinə yetirirdilər və durjinalara arxalanırdılar. Yəni, həmin o hərbi birləşmələrinin rəhbərləri idi və o birləşmələrə arxalanırdılar. Tayfa ittifaqlarını idarə edirdilər. Burada durjina döyüşünün də deməli, təsviri verilmişdir. Sonra onlarda xalq yığıncağı da var idi. Xalq yığıncağı VC adlanırdı. Mühüm məsələlər burada müzakirə olunur. Misal üçün, xalq yığıncaqlarına biz germanlarda da rast gəldik. Germanlarda, misal üçün, bu ting adlanırdı. Slavyanlarda isə VC idi. Burada mühüm məsələlər həll olunur. Deməli, Slavyanlar döyüşdə tutduqlarını qul edirdilər, özlərini qula çevirmirdilər. Əsas məşğuliyyətləri əkinçilik, maldarlıq, ovçuluq, balıqçılıq və ev sənətkarlığı idi. Sonra tayfa ittifaqlarına knyazlar rəhbərliyə edirdi. Əsas məsələlərin həll olunduğu xalq yığıncağı isə VC adlanırdı. Davam edirik. Demək, Slavyanların Bizansa hücumu. Qeyd etdi ki, bunlar haqqında elə ilk yazılı məlumatı kim verdi? Bizans mənbələri verdi. Artıq 6-cı əsrin ortalarından başlayaraq bunlar Bizans ərazisinə yürüşlər edirlər. Daha dəqiq desə köç edirlər. Yəni, əvvəl Balkan Yarımadasının şimalı, daha sonra Makedoniya və Yunanistanı tuturlar. Yəni, bunlar Bizans ərazisinə, yəni Bizans ərazisinə daxil olan Slavyanlar icmalar halında burada məskən salırdılar və Bizansın bir təbəsinə, bir vətəndaşına çevrilirdilər və onun ordusunda xidmət edib vergi verirdilər. Yəni, artıq burada məskunlaşan Slavyanlar olurdu Bizans əhalisi. Deməli, nə zamandan gəldilər? 6-cı əsrin ortalarında. Slavyanlarda dövlət yaranan Ərəfədə vəziyyət necə idi? Ümumiyyətlə, bunlar necə dövlətlərdə yarandı? Hansı dövlətləri yaratdılar? Onlara da izah verildi. Demək, dövlət yaranan Ərəfədə bunlar ibtidai icmada yaşayırdılar. Qonşuluq icmasında yaşayırdılar. Yəni, tayfa formasında yaşayırdılar. Tayfa ittifaqına da qeyd etdiyi kimlər rəhbərliyə edirdi əvvəldə qeyd etdiyimiz kimi. Knyazlar rəhbərliyə və bunların ibtidai icmadan feodalizmə qədər artıq dövlətləri yaranmağa başladı. Yəni, belə deyək ki, knyazlıqlar zamanla dövlətlərə çevrilirdilər. Və yaxud da ki, dövlətlər də müəyyən dövrdən sonra yenidən knyazlıqlara parçalanırdılar. İndi qarşıda biz bunu müşahidə edəcəyik. Deməli, necə oldu Slavyanlar?
yaşayırdılar icma halında, qonşuluq icmasında. Daha sonra bunlar deməli feodalizmə keçidlə əlaqədar dövlətləri yarandı bunların. Deməli buradan biz nə görürük? Slavyanlar ibtidai icmadan keçiblər feodalizmə, feodalizm quruluşuna. Amma bu o demək deyil ki, Slavyanlarda qul olmayıb. Biz əvvəldə nə qeyd etdik? Onlar döyüşdə əsir edilənləri qula çevirirdilər, amma bir-birlərini qula çevirmir. Dinləri bütpərəstliydi, yəni bütpərəstliydi və totem inanclar. Totemizm geniş yayılmışdı Slavyanlarda. Bu da bunların dini görüşləri ilə bağlı olan məlumatımız. İndi gəldik xəritə üzərindən əvvəl cənub, deməli şimal və üzrüşdən şərq və qərb Slavyanları dedik biz orada. Burada isə indi onların, yəni şərq Slavyanlarının, qərb və cənub Slavyanlarının yaratdığı dövlətlərə müasir xəritə üzərindən də baxacağıq. Yəni, həmçinin də hansı dövlətlərin olduğunu biləcəyik. Deməli, Şərq Slavyanlarının yaratdığı dövlətlər hal-hazırda Rusiya, Belarusiya və Ukrayna. Şərq Slavyanlar hansılar idi? Ruslar, Belaruslar, Ukraynalılar. Və onların da gördüyünüz kimi dövlətləri var hal-hazırda. Sonra Qərb Slavyanları kimlər idi? Çexlər, Polyaklar, Slovaklar. Polşa, Çexiya, Slovakiya. Və gəldi Cənub Slavyanlarına. Cənub Slavyanları kimlərdir? Xorvatlar, Serblər, Serbiya və Bolqarlar. Bolqarlar. Gördüyünüz kimi, təbii ki, bu zonada bunlar yaşayırdılar. Burada onların mübahisəli əraziləri də vardı. Biz burada onların müasir dövrə uyğun xəritəsini göstərdik. Yəni, sual düşə bilər ki, misal üçün, hal-hazırda mövcud olan dövlətlərdən hansı Şərq Slavyanlarına aiddir? Deyəcəyik, hansı Rusiya, Belarusiya, Ukrayna, hansı Cənub Slavyanlarına aiddir? Serblər, Xorvatlar, Bolqarlar. Yəni, Serbiya, Xorvatiya, Bulqariya, Bolqarıstanı qeyd edə bilərik və müvafiq olaraq Polşa, Çexiya və Slovakiyanı da qeyd edə bilərik. Davam edirik. Deməli, Slavyanların yaratdığı dövlətlər, ilk Slavyanların dövləti Samo dövlətidir, Qərb Slavyanları tərəfindən yaradılıb. Və indiki Çexiya və Avstriyanın bir hissəsini əhatə edirdi. Burada qeyd etmişik, Çexiya və Avstriyanın bir hissəsini əhatə edirdi. Deməli, ilk dövlət Samo dövlətidir, Qərb Slavyanlar tərəfindən yaradılıb, indiki Çexiya və Avstriyanın ərazilərini, bir sıra ərazilərini əhatə etmişdi. Həmin bu Samo dövləti nə zaman meydana gəlir? 7-ci əsrin birinci yarısında və 30 il mövcud olur. Avarlar tərəfindən də varlığına son qoyulur. Deməli, bir daha təkrar edək. Samo dövləti yarandı 7-ci əsrin birinci yarısında. Mövcud oldu. 30 il varlığına son qoyuldu avarlar tərəfindən. Hansı əraziləri əhatə edirdi? İndiki Çexiya və Avstriyanın bir hissəsi. Demək, Qərb Slavyanları tərəfindən yaradılmışdı və ilk Slavyan dövləti. Davam edirik növbəti dövlətlə. Moraviya knyazlığı. Moraviya knyazlığı deməli yaranır 9-cu əsrin əvvəllərində. Deməli 9-cu əsrin ikinci yarısı yeni ərazilər keçirilir Knyaz Sviatopolkun dövründə. Yəni dövlət qüdrətlənir və yeni ərazilər də ələ keçirilir. Tarixdə Slavyanlarla bağlı bunun əhəmiyyəti nədən ibarət olur? Yəni Slavyanların qüdrətli dövləti olmuş və Slavyanların mədəni inkişafına təsir göstərmişdi. 10-cu əsrin əvvəllərində Macarlar tərəfindən varlığına son qoyulur. Deməli, Moraviya knyazlığı 9-cu əsrin əvvəllərindən 10-cu əsrin əvvəllərinə qədər mövcud olur. Ən güclü dövrü yeni ərazilər ələ keçirilən dövr Knyaz Sviatopolkun dövrüdür və deməli, Macarlar tərəfindən də varlığına son qoyulmuşdur. Davam edirik növbəti dövlətlə. Deməli, Kiyev knyazlığı, Kiyev deməli Şərq Slavyanlarının ilk dövlətidir və bunun artıq da belə deyək ki, Rus dövləti də, yəni mərkəzləşmiş Rus dövlətinin yaranması da deyə bilərik. Dövlətin əsası qoyulur 882-ci ildə kim tərəfindən? Oleq tərəfindən. Oleq kim idi? Varyaq əsilli Novqorod knyazı idi. Həmin bu Oleq 882-ci ildə gəlir deməli Kiyevi tutur və burada qədim Rus dövlətinin əsasını qoyur. Nə zaman oldu bir daha qeyd edirik? 887-ci ildə Çin tərəfindən, Oleq tərəfindən paytaxt məlumdur ki, Kiyev şəhəri olur və əhalisi əsasən Şərq Slavyanları və Fin-Uqor tayfalarından təşkil
olunmuşdur. Və bunların artıq biz Azərbaycan tarixindən bunlarla bağlı məlumatımız var. Slavyanların yürüşü, yəni 9-11-ci əsrlərdə Xəzər sahili ərazilərə hücumlar edirlər. Həmçinin Bizans və Xəzərlərlə də mübarizələr aparmışdılar yazısıdadır. 909, 910, 914, 944-cü il Bərdə faciəsi və davamı olan 987 və s. 11-ci əsrdə də bu yürüşlər davam edir, 1030 və s. Yəni bunlar deməli hətta 12-ci əsrlərdə də deməli Şirvan Şahistanı dövründə də var. Deməli yəni Xəzər sahili ərazilərə, o cümlədən Azərbaycan ərazisinə bunların yürüşləri olmuşdur. Deməli bir daha bu slaydı da təkrar edirik. Kiyev knyazlığı yarandı 882-ci ildə kim tərəfindən? Oleq tərəfindən. Oleq kim idi? Novqorod knyazı idi. Gəlib Kiyevi tutur. Burada dövlətin əsasını qoyur. Paytaxt Kiyev şəhər idi və əsası da daha doğrusu əhalinin də əksəriyyəti deməli Fin-Uqor və Şərq slavyanlarından ibarət idi. Davam edirik. Kiyev knyazlığının növbəti slaydı ilə, yəni knyaz Vladimirin dövründə bunlar xristianlığı qəbul edirlər 988. Yəni knyaz Vladimir ümumiyyətlə öz hakimiyyətini möhkəmləndirmək üçün bilirik ki, bir çox hökmdarlar dindən istifadə ediblər və hakimiyyətini möhkəmləndirmək üçün müxtəlif dinlər axtarışına başlayır və bunlardan Xristianlığı, yəni tək Allahlı din olan Xristianlığı qəbul edir və dövlətin dininə çevirir. Nə zaman? 988-ci ildə. İndi bir xatırlatma eləsə, yadınızda da 313-cü ildə Urnayır tərəfindən Albaniyanın da dini olmuşdur. Xristianlıq həmçinin Milan fərmanı ilə Xristianlıq deməli Roma imperiyasının da rəsmi dininə çevrilmiş. Deməli, Xristianlığı Slavyanların, Şərq Slavyanlarının, Kiyev dövlətinin rəsmi dininə kim çevirdi? Knyaz Vladimir nə zaman çevirdi? 988-ci ildə. Sonra Knyaz Yaroslavl Mudro. Bu da 11-ci əsrin birinci yarısında hakimiyyətdə olub və dövlət ən qüdrətli dövrünü yaşamış. Yəni burada bunları belə yadda saxlayacaq. Yəni Xristianlığı Vladimir qəbul edir rəsmi olaraq, ən güclü dövr isə Yaroslavl Mudro'nun dövründə 11-ci əsrin birinci yarısında olur. Və Kiyev dövlətinin müstəqil knyazlıqlara parçalanması 12-ci əsrin ikinci rübündən etibarən başlayır. Bunun səbəbləri nə idi? Natural təsərrüfatın olması, iqtisadi əlaqələrin zəifliyi, indi bunu açıqlayacağım bunların hamısını, şəhərlər feodal mülklərin də salınırdı, şəhərlər güclənib müstəqil olmağa çalışır. Yəni, natural təsərrüfat nə idi? Malikanə daxilində olan təsərrüfat idi. Bu da nə idi? Elə iqtisadi əlaqələrin zəifliyinə, ticari əlaqələrin olmamasına gətirir. Və şəhərlər də feodal mülklərində salınırdı, zamanla bunlar güclənirdilər və mərkəzi hakimiyyət artıq Kiyev dövlətinə tabi olmuyurdular və nə edirdilər? Öz knyazlıqlarını yaratmağa başladılar. Yəni, mərkəzi hakimiyyətə tabi olmurlar. Nəticədə də Kiyev knyazlığının asılığından çıxaraq, Kiyev dövlətinin asılığından çıxaraq özlərini müstəqil elan edirdilər. Yəni, bütün bu səbəblər ona görə belə olurdu. Davam edirik. Çexiya knyazlığı. Çexiya knyazlığı, deməli, çexlər hansı idi? Qərb slavyanları idi, düzdür. Deməli, 10-cu əsrin əvvəllərində yaranır qərb slavyanları tərəfindən. Deməli, Macar hücumlarına məruz qalırlar və bu hücumları dəf edərək öz dövlətlərini yaradırlar. Nə zaman? 10-cu əsrin əvvəllərində qərb slavyanları tərəfindən. Deməli, Çex knyazı 1086-cı ildə kral titulu qəbul edir. Və sonda isə 11-ci əsrin sonlarında isə Müqəddəs Roma İmperiyasının tərkibinə qatılır. Və Praqa şəhəri mühüm ticarət yollarının üzərində yerləşir. Ona görə də həmin şəhər inkişaf etmiş şəhərlərdən birinə çevrilmişdir. Deməli, Çexiya knyazlığı necə oldu? 10-cu əsrin əvvəllərindən 11-ci əsrin sonlarına qədər mövcud olur. 11-ci əsrin sonlarında Müqəddəs Roma İmperiyasının tərkibinə qatılır və 1086-cı ildə isə Çex knyazı kral titulunu qəbul etmişdi. Davam edirik növbəti slaydımızla. Polşa knyazları. Polşa knyazlığı 10-cu əsrin ortalarında yenə də qərb slavyanlar tərəfindən yaradılır. Deməli, Çexlər, Slavaklar və Polyaklar. Bunlar qərb slavyanlar idi və həm əvvəldə o Çexlərin yaratdığı dövlət, həm də Polyakların yaratdığı Polşa knyazlığı qərb slavyanlarının dövləti hesab olunur. Paytaxt Qnezno şəhəri idi.
Ve bunlar projektin yazılığı. Kiev Rus dövlətində müəyyən ərazilərini ələ keçirmişdi. Amma Kiev dövləti şərq Slavyanlarının dövləti idi. Və deməli bu ərazilər nə zaman ələ keçirir? 10-cu əsrin sonu, 11-ci əsrin əvvəllərində. Sonra Polşa knyazı 1-ci Boleslav. 1-ci Boleslavın dövründə bunu İgid Cəsar Boleslav olaraq da qeyd edirlər siniflərdə, yəni məlum məsələdə sinonim olaraq qeyd edə bilərik. Deməli 1025-ci ildə özünü paytaxt Gnezno'da kral elan etdi. Bu Çexiyada da var idi. Çexiyada hansı? Deməli 1086-cı. Polşada isə 1025-ci ildə kral knyaz özünü kral elan edir və bütün Polşa torpaqlarını öz hakimiyyəti altında birləşdirir. Bu kimin dövründə oldu? 1-ci Boleslav. 1025-ci il bütün torpaqlarını, Polşa torpaqlarını birləşdirir. İndi qarşıda sual cavabında da bunlara diqqət eləyəcək. İndi gəldik mövzunun xronoloji hissəsinə. 6-cı əsrin ortaları, Slavyaların Bizansa hücum etməyə başlaması, həmçində Slavyalar haqqında ilk yazılı məlumatın verilməsi. 7-ci əsrin 1-ci yarısı, Samo dövlətinin meydana gəlməsi. 9-cu əsrin əvvəlləri, Moravia knyazlığının meydana gəlməsi. 9-cu əsrin 2-ci yarısı, Knyaz Sviatopolk tərəfindən Moravia knyazlığının ərazisinin genişləndirilməsi. 10-cu əsrin əvvəlləri, Moravia knyazlığının, deməli, Macarlar tərəfindən süqutu uğradılması, Çexiya knyazlığının yaranması. Həmçisi də 10-cu əsrin əvvəllərində. 882-ci Kiyev Rus dövlətinin əsasının qoyulması, kollektiv. 10-cu əsrin ortaları, Polşa knyazlığının yaradılması. 988-ci Xristianlığın Rus dövlətinin rəsmi dininə çevrilməsi. 11-ci əsrin 1-ci yarısı, Yaroslav Mudrunun dövründə dövlətin ən qüdrətli dövrü olması. Davam edirik. 1025-ci il Cəsur Boleslavın Gnezno şəhərində kral elan olunması, 1086-cı il Çexiya knyazının kral titulu qəbul etməsi, 11-ci əsrin sonları Çexiya knyazlığının müqəddəs Roma imperiyasının tərkibinə daxil olması. İndi isə keçirik sual cavab. Görək mövzunu necə öyrənək ki? Slavyanlar haqqında ilk yazılı məlumat hansı dövrə aiddir? 6-cı əsrin ortaları. Slavyanlar haqqında ilk yazılı məlumat hansı mənbələrdə verilir? Bizans mənbələri. Slavyanlar hansı ərazilərdə yaşayırdı? Mərkəzi və Şərqi Avropa, Şərqdə Dnepr çayı, Qərbdə Elba və Oder çayları, Şimalda Baltik dənizi, Cənubda Dunay çayı və Qaradəniz. Slavyanlar hansı tayfalarla qonşu idi? Şərqdə Bulqarlar və Xəzərlərlə, Qərbdə Almanlar və Keltlərlə, Şimal və Şimal Şərqdə Baltik və Finogorlarla, Cənubda Yunanlarla. Slavyanların əsas məşğuliyyəti nə idi? Əkinçilik, maldarlıq, qovçuluq, balıqçılıq və ev sənətkarlığı. Tayfa ittifaqlarına kim rəhbərlik edirdi? Knyazlar. Xalq yığıncağı necə adlandı? Veci. Bizansa hücumlar nə vaxtdan başladı? 6-cı əsrdə. Dövlət yaranan ərəfədə hansı formada yaşayır? İcma. Dini görüşləri necə idi? Bütpərəsli. Şərq Slavyanları hansılar idi? Ruslar, Belaruslar, Ukraynalı. Qərb Slavyanları hansılar idi? Çexlər, Slavaklar, Polyaklar. Cənub Slavyanları hansılar idi? Bolqarlar, Serblər, Xarvan. İlk Slavyan dövləti hansıdır? Samodur. Samo dövləti nə zaman meydana gəlmişdi? 7-ci əsrin 1-ci yarısı. Samo dövləti indiki hansı dövlətlərin ərazisində olmuşdu? Çexiya və Avstriyanın bir hissəsi. Samo dövlətinə kimlər son qoymuşdu? Avarlar. Moravia knyazlığı hansı dövrdə mövcud olmuşdu? 9-cu əsrin əvvəllərindən 10-cu əsrin əvvəllərindən. 9-cu əsrin 2-ci yarısı hansı Moravia knyazı yeni ərazilər ələ keçirdi? Moravia knyazlığı necə süqut etmişdi? Macarların hücumu nəticəsində. Kiyev knyazlığı nə zaman, kim tərəfindən yaradıldı? 882-ci il Oleg tərəfindən. Kiyev knyazlığının əhalisi əsasən kimlərdən ibarət idi? Şərq Slavyanları və Finugorlar. Kiyev Rus dövləti nə zaman və kimin dövründə xristianlığı qəbul etdi? Vladimirin 988-ci ildə. Kiyev Rus dövlətinin ən qüdrətli dövrü kimin dövrüdür?
Yaroslavl Mudro, 11. əsrin birinci yarısı. Çexiya knyazlığı nə zaman yaradıldı? 10. əsrin əvvəlləri. Çexiya knyazı nə zaman kral titulu qəbul etdi? 1086. Çexiya knyazlığı nə zaman müqəddəs Roma imperiyasının tərkibinə qatıldı? 11. əsrin sonları. Polşa knyazlığı nə zaman yaradıldı? 10. əsrin ortaları. Polşa knyazlığının paytaxtı hansı şəhəri idi? Gnezno. Polşa knyazlığı 10. əsrin sonu 11. əsrin əvvəllərində hansı dövlətə yürüş etdi? Kiyev Rus dövlətinin əraziləri ilə keçirildi. Kimin dövründə bütün Polşa torpaqları birləşdirildi? Boleslav. 1. Boleslav nə zaman və harda kral elan olundu? 1025-ci il Gnezno şəhərində. Mövzumuz bu qədər. Hər birinizə uğurlar.